Herkese salam. Bu videonun narsizm hakkında danışmaq üçün hazırlayıram. Dolayısıyla narsizmin nə olduğunu, hansı formalarda təzahür etdiyini və insanın daxili aləminə necə işlədiyini ətraflı şəkildə danışmağa niyyətlənmişəm. Çalışacağım ki, həm elmi əsaslı olsun, həm də eyni zamanda gündəlik dilə uyğun gəlsin ki, hər kəs üçün rahat dinlənilə bilən bir mövzu olsun. E, Narsizmin spektrumundan başlayaq əvvəlcə. Sağlam olandan, sağlam mənlikdən patologiyaya doğru keçişini biraz incələyək sizlə. Əvvəlcə ən populyar sualdan başlayaq, narsizm nədir? Hər özünü sevən insan narsistdirmi? Cəmiyyət içərisində bu mövzu o qədər təhqir, alçaltma ya da birini hədəf göstərmə məqsədi ilə istifadə olunub ki, dolayısıyla bugün bu mövzuları işləyərkən o məsələni də işləmiş olacağıq sizlə. Cəmiyyət içərisində ancaq təkəbbürlü, egoist bir insandan danışarkən həm də bu sözdən istifadə edilir. Ancaq psixologiyada bu anlayış çox daha incə və geniş spektrli bir fenomen kimi izah olunur. Əslində narsizm bir spektrdir. Yəni normal, sağlam formada özünə dəyər hissindən başlayır və patoloji şəxsiyyət pozuntusuna qədər davam eləyir. Sağlam narsizm insanın özünə inamı, uğurlarına sevinməsi, özünü qiymətləndirməsidir. Yəni bu psixoloji baxımdan normal və adaptiv bir haldır. Ancaq patoloji narsizm artıq sərhədləri aşır. İnsan özünü digərlərindən üstün görür, daim tərif və diqqət istəyir və başqalarının duyğularına biganə yanaşır. Bu halda narsizm şəxsiyyət strukturuna zərər verən bir hal alır. İnsanın davranışları, xarakteri, hər şey bir kənara, şəxsiyyət strukturundan danışacağım. Bunun biraz daha irəliləyən zamanda aydın ifadə etmə şansım olacaq. Burada vacib olan budur ki, hər narsistik xüsusiyyətə sahib olan insan narsistik şəxsiyyət pozuntusu diaqnozu almır. Ancaq bu diaqnoza sahib olan insanlar mütləq həddindən arta dərəcədə narsistik xüsusiyyətlərə sahib olurlar. Araşdırmalar göstərir ki, narsizm xüsusiyyətləri gənclərdə yaşlara nisbətən daha yüksək ola bilər. Lakin bu fərq hər zaman pozuntu, patologiya anlamına gəlmir. Bəzən bu sadəcə yaş dövrünün xüsusiyyətləridir. Psixoloji tədqiqatlar narsizmi bir şəxsiyyət təşkilatlanması kimi dəyərləndirir və daha doğrusu insanlar dünyanı, özlərini və başqalarını müəyyən bir formada qavrayırlar və bu qavrayış onların münasibətlərinə, emosional həyatına güclü təsir eləyir. Yəni əslində narsizm özünü sevmək deyil, paradoksal şəkildə özünü sevməyi bacarmamaqdır. Bacara bilməməkdir, özünü sevə bilməməkdir. Yəni, məsələn, bunu biraz bölmə-bölmə getsəm daha aydın olacaq kimi gəlir mənə. Məsələn, narsizmdən bəhs eləyərkən ağla gələn şeylər ikili mənlik mövzusu olur. Məsələn, utanc, qrandiozluq, böyüklük də deyə bilirik ədəbiyyatda Azərbaycan dilinə çevirəndə. Bir də saxta mənlik, fake self. Məsələn, insanın daxili aləminə nəzər salanda, məsələn, bu lovğa görünüşün, özünü bəyənmiş davranışların arxasında nəyin yatdığına maraq saldığımızda, məsələn, insan niyə özünü daima sübut eləməyə çalışır? Bu niyə bu qədər onun üçün vacibdir? Bu psixodinamik nəzəriyyələr üzərindən bu suallara bu cürə cavab vermiş oluruq. Narsizmdə tez-tez rast gələn hal bölünmüş mənlikdir. İkili mənlikdə gedir ədəbiyyatda. Yəni insanın daxilində iki zidd tərəf mövcuddur. Bir tərəfdə böyük, mükəmməl, tənqiddən uzaq, tənqid olmayacaq qədər üstün bir mən imici var. Digər tərəfdə isə dərin utanc, boşluq və yetərsizlik hissi ilə boğuşan bir mən var.
Bir insan xaricdən çox özünə arxeyin, güclü təsir bağışlaya bilir. Sanki hər şeyə nəzarət eləyə bilir, hər mövzuda haqlıdır, zəiflik tanımır. Amma iç dünyasında çox zaman belə bir fikir dolaşa bilir. Mən zəif nöqtələrimi göstərsəm, məni heç kim sevməz. Əgər mükəmməl olmasam, dəyərsizəm, hörmət görmərəm. Dolayısıyla bu ziddiyyətli strukturun üç əsas hissəsini danışacağım sizə. Bayaq birinci bəhs etdiyim utanç məsələsi. Gizli, amma əsas hiss sayılır utanç, narsizmdə. Çox vaxt narsistik insanlar daxildə dərin utanç hissi yaşayırlar. Uşaqlıqda bəzən onlara dolayı yolla belə bir mesaj verilmiş olub. Sən yalnız yaxşı olduqda, uğur qazandıqda, digərlərindən üstün olduqda sevilməyə layiqsən. Yəni belə bir şəraitdə uşaq sadəcə olduğu kimi sevilən biri olma ideyasını öyrənə bilmir, öyrənmə şansı olmur. Yəni o daim nə isə olmaq məcburiyyətində qalır sevilmək üçün, yəni görülmək üçün, eşidilmək üçün. Utanç çox ağır hissdir və ona toxunmaq belə çətindir. Və nəticədə də insan bu utancdan qaçmaq üçün onu inkar eləməyə, bastırmağa ya da əvəzinə qrandioz bir üstünlük hissini inkişaf etdirməyə başlayır. İkincisi qrandiozluqdur. Bu bayaqki cümləmdə də qeyd elədiyim kimi utanca qarşı müdafiə mexanizmi kimi strukturlaşır, formalaşır insan psixikasında. Narsistik müdafiələrin mərkəzində dayanır bu qrandiozluq ya da böyüklük illüziyası da deyə bilərik buna. Bu insan özünü digərlərindən üstün hesab eləyir. Daim tərifə, diqqətə, xüsusi rəftara ehtiyac duyur və çox zaman da başqalarının hisslərinə, ehtiyaclarına etinasız yanaşır. Yəni burada məqsəd sadəcə lovğalanmaq olmur. Yəni bu əslində utancın və yetərsizlik hissinin üstünü örtmək üçün yaradılmış psixoloji bir qalxandır. Yəni insan əslində özünə yaxşı hiss etmək üçün mükəmməl bir imic yaratmağa məcbur qalır. Və o imici o qədər vacib olur ki, yəni ən kiçik bir tənqiddə belə dağıdıcı ola bilir. Həmin insanı yerlə bir eləməyə yetərli ola bilir. Çünki o uşaq yaşda bastırılmış bir hissi, mən kifayət deyiləm, məni heç kim sevməz, belə olmasam, mənə hörmət etməzlər kimi qorxuları təqib eləyir. Demək istədiyim, bu ən kiçik tənqidə dağıdıcı olmaq halı insanın o an eşitdiyi tənqidlə əlaqədar deyil. Yəni o ana qədər qurduğu, inkişaf elətdiyi, dizayn elədiyi o strukturun məninin dağılması deməkdir və ona görə də həmin insana böyük bir effekt yaradır, təsir buraxır üzərində. Bir digəri də saxta mənlikdir. Buna ictimai maska da deyə bilərik. Yəni bu anlayış inkişaf psixologiyasında tez-tez işlədilir. Psixologiya təhsili alanlar buna rast gəliblər. Saxta mənlik insanın yaratdığı ideallaşdırılmış bir şəxsiyyət imici sayılır və bu imicin bir növ məqsədi cəmiyyət tərəfindən bəyənilmək, tənqidlərdən qorunmaq, əsl qüsurlu mənini gizlətmək üçün ideal bir zəmin hazırlamaq. Əsas mənlik, yəni insanın həqiqi duyğularını, zəif nöqtələrini, həssaslıqlarını qorxulu, qəbul edilməyəcək kimi hiss olduğu üçün kənara atır. Əvəzində isə bu mükəmməl, toxunulmaz, hər şeyi bilən bir mən yaradılır. Amma bu saxta mənlik real hisslərə, ehtiyaclara əsaslanmadığı üçün daima təhlükə altındadır. Yəni kiçik bir tənqid, uğursuzluq, bir səhv, rədd edilmə, dərhal narsistik qəzəbi, depressiyanı, təşvişi ya da hər hansısa bir müdafiə mexanizmalarını, reaksiyalarını işə sala bilir.
Hem birlikte bu müdafiə mexanizmlərini incələyək sizlə. Məsələn, təsəvvür eləyin, bir insan təsəvvür eləyin. Ad seçmədim çünki cinsiyyətin burada önəmi yoxdur. Daima gözəl geyinir, uğurlarından danışır, zəifliklərini gizlədir və iş yerində bir həmkarı ona deyək ki, məsələn, hesabatda bir səhv elədiyini deyir və təklif eləyir ki, gəl buna düzəliş eləyək. Həmin insanın e, qəzəblə reaksiya verdiyini təsəvvür eləyin. Yəni, sən bilirsən kimlə danışırsan, mənim hesabatımda əsla səhv olmaz. E, və sonra da gedib dost tanışı ilə uzun-uzadı həmin həmkarının axmaq və bacarıqsız, hətta hədsiz olduğundan bəhs eləyə bilir. Məsələn, bu çox bəsit bir ssenaridən biz nə götürə bilirik? Həmin insan xaricdən qurulmuş olan o mükəmməllik obrazını qorumağa çalışdı. Kiçik bir tənqiddə belə utanc hissinin aktivləşməyinə səbəb oldu və bu hissi ya qəzəblə, ya da başqasını alçaltmaqla, devalüe eləməklə tənzimləməyə çalışdı. Bu klassik bir narsistik müdafiə mexanizmasıdır və çox zaman insanlar özləri belə bu hissləri dərk eləmirlər, fərqində olmurlar. Çünki o qədər dərinə gizlədilib, yerləşdirilib ki, ona toxunmaq belə mümkün deyil. So, nəticə olaraq deyə bilərik ki, narsizm özünə qarşı zidd duyğuların birləşməsidir. Utanc və qürur duyğusunu. Və gerçək mənin qurban verilib, onun yerinə bir illüziya şəxsiyyətinin qurulmasını təmin edən bir anlayışdır. Eyni zamanda da bu saxta mən daim xaricə təsdiqə möhtacdır. External təsdiqə möhtacdır. Çünki içəridən dəyərsizlik hissi daim busquda gözləyirmiş kimidir. Buradan bəhs eləmişkən narsizmin əsas tiplərindən açıq və gizli olaraq iki hissəyə bölüb danışmaq daha yerində olar deyə düşünürəm. Bu iki tipin xarakterlərini, davranışlarını və münasibətlərə necə təzahür elədiyindən bəhs eləmək istəyərəm biraz. Açıq və gizli dediyimiz açıq, qrandioz, böyüklük illüziyası anlamındadır. Gizli isə İngiliscə buna vulnerable narsisizm deyirlər. Qırılğan, həssas da deyə bilərik. Sizə uyğun olan birini seçərsiniz. Narsizmin hər insanda eyni formada olmadığını da burada qəbul eləmiş olacağıq. Yəni, bəziləri bu xüsusiyyətləri açıq, aşkar şəkildə nümayiş etdirərkən, bəziləri də gizli və içinə yönəlmiş, içinə qapanmış bir formada yaşayır. Yəni, psixoloqlar bu fərqli üslubları iki əsas tip altında toplayıblar. Dediyim kimi, açıq, qrandioz narsisizm, gizli, qırılğan narsisizm, həssas narsizm. Bu ikisinin bir-birinə bənzəməsi də daxildəki əsas ehtiyacları, dinamikaları və psixoloji strukturları oxşardır. Yekunda deyəcəyim oxşar yönləri nələrdir? Bunların sadəcə ifadə formaları fərqlidir. Qrandioz narsizmdə insanlar bu adətən elə sosial mediada da ən çox narsist deyəndə ağla gələn bir obraz budur, qrandioz olan. Özlərini çox yüksək qiymətləndirirlər. Davranışları çox cəsarətli olur, lovğa olur, dominantdılar. Başqalarının tərifinə ya da onların diqqətinə, qayğısına həmişə ehtiyac duyurlar. Bu insanlar sosial mühitdə parlaq insan təəssüratı yarada bilirlər. İlk baxışda cazibədar, enerjili, güvən verən görünürlər, amma zamanla onların başqalarını dinləmədiyini, tənqid qəbul etmədiyini, öz maraqları üçün başqalarını hətta istismar etdiyini müşahidə eləməyə başlaya bilərsiniz. Onların ən xarakteri xüsusiyyətləri şişirdilmiş mənlik dəyəri, özlərini hər kəsdən ağıllı, bacarıqlı və cazibədar, yaraşıqlı hiss eləyirlər. Tərif və heyranlıq ehtiyacları bir növ diqqət mərkəzində həmişə olmaq istəyirlər. Tərif gəlməyəndə də
darıxırlar, sıxılırlar ya da hətta əsəbləşə bilirlər. Empatiya çatışmazlığı, başqalarının hisslərini anlamaqda çətinlik çəkirlər və qəzəb və aqressiya, tənqidə və ya rədd edilməyə qarşı şiddətli emosional reaksiyalar verə bilirlər. Və manipulativ davranışlar, həqiqəti təhrif eləmək, başqalarını aldatmaq ya da öz məqsədləri üçün istifadə etmək onlarda normal sayılır. Yəni psixoloji olaraq bu insanlar özlərini yuxarıda, üstdə hiss etməyə ehtiyac duyurlar. Sanki içlərində belə bir siqnal, belə bir mesaj dolaşır. Mən sadəcə yaxşı deyiləm, həm də qeyri-adiyəm və əgər digərləri bunu başa düşmürsə, bu onların ağılsızlığı, əksikliyi problemidir dolayısıyla. Məsələn, yenə bir nəfəri təsəvvür eləsək, deyək ki, nə qədər uğurlu olduğundan daima bəhs eləyən bir insandır. Hamının sözünü kəsən, heç kəsə danışma imkan verməyən, görüşmədə daima özü ilə əlaqəli eləyən bütün söhbətləri və tənqidi sevməyən bir obraz düşünün. Deyək ki, yenə bu insan iş yerindədir və bir layihə uğursuz alınıb. Bu insan ilk elədiyi şey günahı həmkarının üstünə atmaq olur ya da timinin, komandasının üstünə atmaq olur. Məsələn, həmişə ən yaxşı ofisi, ən bahalı telefonu istəyir və özünü fərqli kateqoriyada görür. Bu davranışlara diqqət yetirsək, özünü üstün görmək, digərlərini dəyərsizləşdirmək, tənqiddən yayınmaq və əsaslanmamış xüsusilik, special olma hissi. Əsaslanmamışı açıqcası başqa necə ifadə eləyərəm bilmədim. Əgər bununla bağlı bir sualınız olsa mənə yazın, daha detallı ifadə eləyərəm. Digər mövzuda vulnerable ya da qırılğan, həssas narsisizmə gəlsək, bu tip çox zaman gözə çarpmır, amma əksində bu insanlar utancaq, özünə inamsız ya da təvəzzökar və özünü geri çəkən görünə bilirlər. Arxada duran, içinə qapanan. Ancaq bu davranışların altında gizli narsistik ehtiyaclar yata bilir. Məsələn, özlərini xüsusi dəyərli hiss etmək halı. Amma bunu açıq şəkildə göstərmirlər. Çünki ya utanç hissi var, ya da rədd edilməkdən qorxurlar. Yəni gizli narsistlərin əsas xüsusiyyətləri yüksək həssaslıq olur. Ən kiçik tənqid belə onları dərindən sarsıda bilir. Yüksək həssaslıq deyəndə insanlara qarşı həssas davranış mənasında deyil. Yəni yüksək qırılğanlıq anlamında eşidin bunu. Belə xırda bir rədd ya da tənqid onların çökməyinə səbəb ola bilir. Yetərli ola bilir. Qeyri-sabit özünə qiymət deyə bilərik bəlkə bu ikinci başlığa. Özləri haqqında daim şübhə içərisindədirlər, amma içdən mükəmməllik arzusunu da daşıyırlar. Bu qeyri-sabitlik onların günlük həyatına da təsir eləyir. Pasiv-aqressiv davranışlar qəzəblərini birbaşa ifadə etmirlər. Ya susurlar, ya incəyirlər, küsürlər, ya da sarkazmdan incə tənqidlərlə reaksiya verirlər. Hansı qalır orada? Qurban rolu. Məsələn, heç kim məni anlamır, məni düzgün dəyərləndirə bilmirlər, məni görə bilmirlər kimi düşüncələrə qapılırlar burada. İstənilən münasibətdə, istənilən şəraitdə bu qurban rolu izləyə bilir onların arxa plandakı düşüncələrini. Sonuncu da gizli üstünlük hissi. Daxildə düşünürlər ki, məsələn, əslində məndən yaxşısı yoxdur, sadəcə hələ bunu kimsə anlamayıb. Bu insanlar çox vaxt tənqiddən qorxduqları üçün özlərini geri çəkirlər, amma bu təvəzzökarlıq həqiqi sadəlik deyil. Bu özünü qoruma mexanizmasıdır. Məsələn, deyək ki, bir tələbə dərslərdə çox danışmır, amma dərsdən sonra deyir ki, əslində mən bu mövzunu yaxşı bilirdim, amma müəllimlər həmişə başqalarına üstünlük verirlər. Ya da başqasının uğur qazandığını gördüyündə qıraqda əslində o qədər də bacarıqlı deyil, sadəcə şansı gətirdi, bəxti gətirdi deyə bilirlər.
Bu davranışlar birbaşa değil, ama gizli şekilde tenkit ve üstünlük iddiası taşıyır. Eee, Formalaşdırsaq, bayaq söz vermişdim ki, aydınlaşdıracağım oxşar yönləri nədir? Açıq və qapalı narsizmin fərqli yönləri nədir? Açıq narsizm lovğa, özünə arxain görünüşü olan bir insan, tənqidə qarşı qəzəbli reaksiya verir, diqqət və tərif istəyi aktivdir və bunu açıq şəkildə göstərir. Başqalarını alçaltmağa meyillidir və münasibətlərdə dominant rol e, oynamağa meyillidir. Yəni başqa cürə survive eləyə bilmir münasibətlərdən. Gizli narsizmdə isə sakit, utancaq görünüş, tənqidə qarşı daxili narahatlıq, diqqət və tərif istəyi, amma gizlidə, daxildə baş verir, aktiv şəkildə göstərmir. Başqalarının uğuruna paxıllıq, həsəd və eyni zamanda da münasibətlərdə küsəyənlik, inciklik və geri çəkilmələrin, geri addımlamaların olduğu bir sahə. Bu hər iki tip özlərini xüsusi və dəyərli hesab eləyirlər, amma biri bunu göstərərək, digəri isə gizlədərək yaşayır. Narsizmin mənşəyi haqqında danışacağım. Videonun bu hissəsində narsizmin mənşəyi, uşaqlıq çağı, müdafiə mexanizmləri və şəxsiyyət quruluşu haqqında danışacağım. Biz buraya qədər bildik ki, narsistik insanlar çox zaman özləri ya da özlərini ya böyük və toxunulmaz, ya da həssas, kənara çəkilmiş, qırılğan formada təqdim eləyirlər. Amma onların hər ikisinin ortaq psixoloji kökü var. Bu da daxildə özünü dəyərsiz hiss etmə, utanc və bunun üzərinə qurulmuş saxta bir mənlik. Bəs bu daxili struktur necə yaranır? İnsan niyə belə bir şəxsiyyət mexanizminə, şəxsiyyət strukturuna möhtac qalır? Narsizm doğuşdan mı gəlir, yoxsa sonradan mı formalaşır? Bu da ən populyar suallardan biridir. İnsan narsist doğulmur, amma bir növ şərait onu bu hala gətirir deyə bilərik. Əgər da ən geniş qəbul edən nəzəriyyələrdən danışası olsam, narsizm uşaq yaşlarında formalaşır. Bu formalaşma valideyn münasibətləri, emosional ehtiyacların qarşılanma tərzi və uşağın fərdi temperamentinin birgə təsiri ilə baş verir. Yəni bu o deməkdir ki, həm mühit, həm də uşağın doğuşdan gətirdiyi xüsusiyyətlərlə birlikdə narsistik struktur formalaşa bilər. Məsələn, buna örnək olaraq, amma hər şeydən əvvəl onu qeyd edeyim ki, bu bölmədə bəhs eləyəcəyim şeylər, bu küçə bir xeyli səs-küylü olduğuna görə bir an diqqətim yayındı. Əsla bu məlumatları əsla valideyn günahlandırmaq ya da böyüdülmə şəraiti ilə bağlı utanc hiss etmək, günahkar hiss etmək ya da üsyan hissinə bürünmək üçün nəzərdə tutmayın. O qulaqla, o tərəflə xahiş edirəm ki, dinləməyin bunu. Sadəcə məlumatlanın. Çünki bunun insanın öz daxili aləminə mənfi təsiri ilə yanaşı birini də damğalamağa müsaitdir. Dolayısıyla bu məlumatları təhrif etmədən sadəcə mənə qulaq versəniz sevinərəm. Gələk uşaqlıq çağına. Həddindən artıq tərif və xüsusi uşaq sindromu deyəcəyimiz bir tərbiyə üsulu var. Bəzi insanlar narsistik xüsusiyyətləri uşaqlıqda həddindən artıq tərifləmənin və idealizə edilmənin nəticəsi kimi inkişaf etdirir. Bəzi nəzəriyyəçilər bunu ifadə edir, bunu təsdiqləyir ya da bu düşüncəni dəstəkləyir. Necə istəyirsə o cürə bunu formalaşdırın. Bəziləri də tam tərsini müdafiə eləyir. Sən valideynlər uşağa daima sən hamıdan ağıllısan, sən bizim fəxrimizsən, sən hər kəsdən üstünsən, bir dənəsən, sənə qayda qanun lazım deyil, hər şey ən yaxşısını özün həll eləyirsən, başa düşürsən ki, mesaj veriləndə uşaq özünü gerçək yox,
ideal bir obraz kimi hiss eləməyə başlayır. Yəni nəticədə uşaq normal zəifliklərini inkar eləməyə, kiçik səhvlərini inkar eləməyə başlayır. Ətrafdakılardan da eyni səviyyədə heyranlıq və tərif gözləyir. Tənqid, uğursuzluq, rədd edilmə, səhvlər qarşısında idarə etmə bacarığı da zəifləyir. Bu halda narsizm sanki belə formalaşır. Yəni əgər daim ən yaxşı və ən xüsusi olmasam, heç kim məni sevməz, bəyənməz, məni görməz. Bunun tam əks ssenarisi də həddindən artıq tənqid və laqeydlik şəraitində böyüməkdir. Digər bir örnək desəm, məsələn, insanların narsistik strukturu uşaqlıqda daima tənqid olduqları, sevgi və diqqətdən məhrum olduqları üçün inkişaf etdirə bilirlər. Bunu müdafiə eləyəndə, bu düşüncəni müdafiə eləyəndə nəzəriyyəçilər var. Bu uşaqlar tez-tez belə bir mesaj verilir. Sən heç nəyi düz eləmirsən, heç başa düşmürsən, heç nəyi. Başqalarının uşağına bax, bir də sənə. Sus, böyüklər danışır. Belə bir mühitdə uşaq özün dəyərsiz, sevilməyə layiq olmayan biri kimi hiss eləyə bilir və bu hiss çox dözülməz olduğu üçün uşaq canını nəzərdə tutaraq bunu təxəyyül eləməyinizi istəyəcəm. Və o uşağın zehni öz içərisində fantaziya yaratmağa başlayır. İllüziya qəhrəmanı da deyə bilərik. Və o qəhrəman deyir ki, əslində mən çox dəyərliyəm, sadəcə bunu heç kim görmür. Bu bir gün hamı başa düşəcək. Yəni, bu fantaziya mən, illüziya məni deyə də bilərik, zamanla həqiqi özlüyünü əvəz eləyir. Tənqidlərə qarşı özlüyünü deyir də orada da mənlik desək daha düzgün olar. Yəni həqiqi mənini əvəzləməyə başlayır bu illüziya. Tənqidlərə qarşı həssaslıq formalaşır, təsdiq və təqdir və bəyənilmə acılığı yaranır və daxili utanc hissini gizlətmək üçün qəzəb və müdafiə reaksiyaları ilə birlikdə narsistik davranışlara çevrilə bilir. Bu valideyn-uşaq münasibətində şərti sevgi də populyar bir mövzudur. Şərti sevgi ilə böyüyən uşaqlar ya da valideynin egosunun davamını gətirmək məsuliyyəti götürmüş uşaqlar. Bəzi valideynlər uşaqlarını həqiqi şəxsiyyətləri üçün yox, var olduqları üçün yox, öz gözləntilərinə cavab verdiyi üçün sevə bilirlər. Uşaq uğur qazandıqda onu tərifləyirlər, amma kiçik bir səhv eləyəndə sevgilərini, diqqətlərini geri çəkirlər. Yəni, belə bir vəziyyətdə uşaq da düşünür ki, demək ki, mən ancaq yaxşı nəticə göstərsəm sevgi və diqqət görəcəm. Əsl halımla yetərli deyiləm, sevilməyə layiq deyiləm. Bu uşaq çox vaxt öz real duyğularını bastırmağa meyilli olur, valideynin istədiyi formada davranır və gələcəkdə də başqalarının gözləntilərinə uyğunlaşaraq özünü tanımaqdan uzaqlaşır. Nəinki özünü təqdim eləmək, var olduğu kimliyini, otantik tərəfini təqdim eləmək. Yəni, bu insan yetişkinlikdə özünü tanımaqdan uzaqlaşır. Bəzən uşaq valideynin özünü təsdiqləmə alətinə də çevrilə bilir. Yəni, məsələn, mənim övladım ən ağıllıdır deyən valideynin içində uşaq öz müstəqilliyini deyil, valideynin egosunu gücləndirməyi öyrənir. Yəni, bu isə sonradan narsistik strukturun əsasını qoya bilir. Qoyur demirəm, qoya bilir. Müdafiə mexanizmləri haqqında istəyərəm biraz giriş eləyim. Bu, bayaq çıxışımın başında utanç haqqında danışarkən istifadə eləməyə başladım müdafiə mexanizmini. Bunlar narsistik strukturun qoruyucularıdır. Narsistik şəxsiyyətin formalaşması ilə yanaşı bu struktur müdafiə mexanizmləri ilə möhkəmləndirilir. Bu mexanizmlər uşaqlıqda yaranır və yetkinlikdə də davam eləyir. Əsas müdafiə mexanizmlərindən ilk başda gələn inkardır, denial gedir ingilis ədəbiyyatında. Tənqid ya da zəiflik haqqında heç bir şey eşitmək istəmir.
Məsələn, yox, mən heç vaxt səhv etmərəm, sən səhv bilirsən, sən yanılırsan. E, Bu hərçənd bu da digər müdafiə mexanizminə girir. Birazdan gələcəm ora. Utancı əsla qəbul etməmək üçün avtomatik bir müdafiəyə çevrilir, inkar. Digəri proyeksiyadan, bayağı dediyim, öz hisslərini başqasına yükləmək, özündə daşıdığı neqativ hissləri başqasına aid eləyir. Özünü uğursuz hiss edən biri başqasına sən bacarıqsızsan, sən də alınmadı, sən bacarmadın deyir. Digəri bölmə, idealizasiya və dəyərsizləşdirmə şəklində baş verir. İnsanları ya mükəmməl ya da əzik, dəyərsiz görürlər. Arada ortaq bir mövqe yoxdur. Gray zone deyirlər. Məsələn, o qətiyyən yoxdur. Sadəcə bir insan ya idealdır, ya da əzikdir. Məsələn, sevgilisi əvvəl mükəmməl insan idisə, indi özündən razı, faydasız, bir işə yaramaz birinə çevrilə bilir onun gözündə. Bu içindəki utanc və qəzəbi tənzimləmək üçün yaranan sadə bir perspektivdə deyə bilərik. Digəri rasionalizasiya və günah yönləndirmə. Məsələn, əgər səhv gedibsə bir şeylər, mütləq başqası günahkardır. Layihəm uğursuz oldu çünki komanda zəif idi. Yəni bu mexanizm özünü qorumaq məqsədi daşıyır. İçindəki utancı da görə bilirsiniz artıq. Daha sonra hissləri ayırmaq gəlir. Affektin izolyasiyası da deyə bilərik. Ən emosional anlarda belə sanki robot kimi danışırlar. Bu insanlar emosiyaları sözlə ifadə eləməkdə çətinlik çəkirlər. Hisslərini tanımırlar, adlandıra bilmirlər. Bu isə empatiya qurmağı da çətinləşdirir. Həmin insanla ya da digərləri emosional bir tərəfini göstərən bir insanla bu şəxsin empatiya qurmağı, yəni iki tərəfli də bunu ala bilərik. Nəticə olaraq narsizm çox zaman uşaq yaşlarında yaranan sevgi boşluğu ya da həddindən artıq idealizasiya nəticəsində formalaşa bilər. Bu şəxsiyyət strukturu utancı və qeyri-kafi, yetərsiz hiss etməni gizlətmək üçün yaranır və müdafiə mexanizmləri saxta mənliyi qoruyur, amma həm şəxsə, həm də ətrafdakılara zərər vurur. Bu ilk videoda narsizmin nə olduğunu, daxili aləmində insanların nələrin baş verdiyini, fərqli tiplərini və müdafiə mexanizmlərini necə formalaşdığını dilə gətirdim. Niyyətim odur ki, ikinci bir videoda olsun və orada narsizmin münasibətlərdə yaratdığı təsirdən fərqli dərəcələrinə və psixoterapiyada da bu mövzunu necə işlədiyimizdən bəhs eləyim. Amma bu videonu yekunlaşdırarkən üzərində düşündüyünüz bir sual varsa, onları da paylaşmanızı istəyərdim. Məsələn, həyatınızda ya da münasibət təcrübənizdə, iş, ailə, romantik münasibətdə bu davranış nümunələrinə bənzəyən bir tutumunuz, mövqeyiniz olubmu? Nəyisə xatırlatdımı sizə? Ya da belə bunlara bənzəyən insanlarla qarşılaşmısınızmı? Sizin ya da həmin insanın bu davranışlarının arxasında nə gizlənə bilərdi? Bunlara biraz reflekt eləməyinizi istəyərdim. Əgər istəsəz də fikrlərinizi paylaşa bilərsiniz. Növbəti videoda görüşmək üzərə.